Если у ребенка в 3 месяца нету мимики, это еще не означает, что непременно будет диагноз. Возможно, что что-то поменяется, ребенок перерастет, да, такое бывает. Тоже это одна из причин, почему не ставят диагноз до 3 лет. Очень многие вот из этих детей, которые к нам приходят, родители жалуются, что ребенок поздно сел, ребенок поздно пошел, то есть все время были какие-то отклонения в развитии. То есть если родители видят какие-то отставания в развитии, неважно в какой области, то есть необходимость, в общем, задуматься, потому что очень может быть, что у ребенка потом может вот что-то такое обнаружиться. Uşaq mimika, uşağın mimikası yoxdur, amma belə olur ki, böyüdükcə, yəni mimika düzələcək. Böyüdükcə düzələcək. Yəni, bilirsiniz əziz valideynlərimiz, yəni Yusifə xanım onu söyləmək istəyir ki, əgər uşaqda dediyi əlamətləri hiss edirsinizsə, həmən təşvişə düşüb, bəli, artıq mənim uşağımda autizmin əlamətləri var deyə bir şey yoxdur. Hələ uşağım 3 yaşına qədər biz bir pediatrla məsləhətləşməliyik ki, bunda ola bilərmi belə bir şey, gözlənilirmi, belə bir şeydir. Amma məsələn, sonra fikir verirlər ki, uşaq gec oturur. Məsələn, bu yaşında normal oturmalıdır, amma hələ otura bilmir, yaxşı getmir, yəni addım yermir, bəli, normal addım ata bilmir, o da bir simptomlardır. O simptomlar autizmə aiddir? Necə, baxır neçə, məsələn, 3 aylıq olanda normaldır, amma biz nəyə görə 3 yaşına qədər onu, 3 yaşından sonra daha qoyuruq. Çünki bəbə kimi qalırlar da, məsələn, uşağın 5 yaşı var, amma o hələ ki, 2 yaşında uşağı hərəkətləri eləyir. Davranışlar onu təsdiqləyir.